Biz bu günlərin Bakı şəhərindən Asif Məhərrəmov küçəsindəyik. Mən ilk öncə nəzərinizə çatdırım ki, mən buradan gedirdim öz operatorumuzla birlikdə və burada nəyə rast gəldim? Görürsünüzmü onu? Baş eləm operatordan onu görsətsin. Həmin şəxs bilirsinizmi kimdir? Bir neçə gün əvvəl bizim kanalımızda yayıma gedən şəxsdir. Yadınızdadır mı? 21-ci əsrin Məhəmməd Füzulisi adı altında video efirimizə getmişdi. Və həmin şəxs hal-hazırda oturub orada. Görürsünüz, bu adam orada nə işlə məşğuldur, nə eləyir bu soyuğun günündə? Biz yaxınlaşıb o haqda məlumat alacaq. İnanırsınız, hal-hazırda o adam da bilmir ki, biz burada çəkiliş aparırıq. Hal-hazırda səhv eləmirəmsə, orada əsər mi yazır, şiir mi yazır? Biz yaxınlaşaq ora, onunla tanış olalım yenidən. Bilal kişi, salam aleykum. Ay, aleyküm salam. Necəsiz? Canınız, başınız necədir? Teşekkür eləyəm, çox sağ olun. Yaxşısan mı? Belə də Allah deyir durmuşam, ben belə vəziyyətdə nə yaxşıyam mən, vallahi ben necə deyim. Nə olur? Niyə? Bir dəqiqə. Bəli. Burada niyə oturmuşsunuz? Vallahi mənim yerim var ki, oturam. Elə burada oturam. Dəlsəniz, o dəfə mən dedim, axı sizə mənim vəziyyətim ağır deyil, ağacda yaşayıram, o nöqtəyi nəzərdə. Ha, bəli. Allah. Siz şiirləri belə yerlərdə yazırsınız. Hə, belə olur, yazıram. Çöldə bayırda, burada, burada olanı yazıram. Çöldə şiir deyəndə ki, bu qəsidədir. Adi şiir deyil. Qəsidədir ki, şahlara layiq olan bir yazı növüdür. Qəzəl janrının belə ən hörmətli məqamlarından cavab verən söhbət. Amma mənim daxili vəziyyətim dedim, mən sizə. Azərbaycan Respublikasının prezidenti, dövlət başçısı İlham Əliyev Yazıçılar İttifaqına torpaq ayırdı, verdi. Milyonlarla pul ayırdı, verdi. Ana Rızaevdə necə söyləyir, onu bizim elə həzm eləyib. Mən bu iş əslində Daxişlər Nazirliyinin tərəfindən, Respublikanın baş prokurorluğu tərəfindən, mən İlham Əliyevin adını çəkdiyim üçün Dövlət Təhlükəsizlik Komitəsinin nəzarətində kompleks yoxlama olub baxılmalıdır. Görə bu milyonlar hara getdi? O torpağı kimiylə bazar açıb o? Yəni, mən belə başa düşürəm ki, Allah prezidentimizi qorusun, Allah dövlətimizi var eləsin. Bəli, bəli. Dövlət başçımız cənab İlham Əliyev siz ziyalılara, filosoflara dövlət hesabına torpaq və eyni zamanda pul ayırıb. Eləmi? Pul deyəndə elə belə pul yox, əməlli başdı, milyonlara pul verib o. Ancaq gəlib sizə çatdı. Nə çatdı? Yox, heydən tiki də elədi. O məsələn kimlə danışıb, kimə verib, hara verib, necə verib heç bilinmir ki. Heç onun qəbuluna düşmək olmur ki. Kimin? Ana Rızaevin. Ana Rızaev. Ana Rızaev də Yaşılət Tıvağının sədri də, ondan danışır. Söhbət ondan gedir. Ha. O da bu kolxoz bazarına sən. O özünü ar eləmir. Bir vaxtı mətbuatda, televiziyada deyirlər. Orada aşağı mərtəbəsində kafe adı ilə bir bar delxana açılmışdı. Yaşından utanıyor sən, ey ümmətlə. Ayıb olsun. Sən o boyda hörmətli ittifaqı təşkilatı gör, nə ala salmışsan sən. O vaxtı indi daha rəşadətli polis də onu aşkarladı, ləğv elədi, çıxdı, getdi, mətbuatdan oxuyuruq. Siz mətbuat işçiləri cəmiyyətin inkişafında çox güclü bir iş görürsünüz və dövlətə, dövlət başçısına kömək eləyirsiniz. Yəni ki, təmizlik iş yaparırsınız da siz. Bu da ki, görürsünüz, negativ haldır da. Bu negativ halı Azərbaycan Daxişlər Naziri tərəfindən, Besko Prokurorluğu tərəfindən kompleks yoxlanmalıdır. Mən də prezidentin adını çəkdiyim üçün, necə pul prezidentdən gəlib ona çatıb. Bu iki adamın adı çəkilir. İndi o pul kimə ver, neyləmirsən, nə qayırmırsan, bunun bir hesabatı yoxdur bu. Yəni mən belə başa düşürəm ki, siz Anar müəllimdən şikayətsiniz. Şikayət yox, məsələn, cəmaat hamısı narazıdır ondan elə. Nə şikayət, şikayət öyrək, o cavab verməlidir bu işə. Cavab verməlidir, sən bir dövlət başçısı sənə müharibənin çətin vaxtında sənə pul ayırıb verib, torpaq ayırıb verib, sən neynədin sən, gedib evində bölüşdürmüşsən sən. Sən, ne deyirlər ki, şəxsi talkuşkondur sən bu. Nə bazarasınmışsan sən orada? Siz Yazılar İttifaqının üzvüsünüz. Bəli, bəli, mən Yazılar İttifaqının üzvüyəm, Qızıl Qələm mükafat, filosof kimi gedirəm mən. Aydın. Mən İlahi İş Partisini yazmışam. Sizə o dövlət tərəfindən ayrılan heç nə, heç nə verilməyib, mənim otağı bölüşdürüb, elə biz harada gizlədiblər, nə qarib, necə eləyibsə, birdən-birə eləyiblər. Bu necə olur axı? Cəmiyyət, cəmaatın heç xəbəri yox.
Aydındır. Siz de ona göre ağaçta yatırsınız. Aydın, belli de mezazı mənim de ağaçta yatıram. Elə orada burada qalırda bilən çiğin de. Bu xalqımıza baş uzağa getirmez. Allah ana Rızaevin ne deyim üzünü qara eləsin elə. Allah'ın köməkliyle mən prezidente de müraciət edirəm. Onun şəxsin sərəncamında olacaq bu iş. Neyse, Dövlət Təhlükəsizlik Komitəsi məşğul olmalı bu işinə. Məşğul olanda prezidentə hesabat verməlidir ki, doğrudan bu kompleti yoxlamanın nəticəsi nədir? Aydındır, Bilal ki, biz sizi gördük, buradan keçirdik. Siz deyəsən burada şiir yazırdınız. Biz doğrudan bilmədik ki, sizin belə dərdiniz də var. Yaxınlaşdıq ki, sizinlə bir tanış olaq, həm söhbət olaq. Biz izləyicilərimiz də keçən dəfə sizin haqqınızda çox şeylər bilmək istəyir. Bax, burada nə yazmışsınız? Bir dənə səsləndirə bilərsiniz. Gələn dəfə danışaq eləyək. Biz sırf elmdən danışarıq, ədəbdən, ərkandan, yaradan və yaradılışdan danışarıq. Xalqımızın başı üzəyən söhbətlərdən. Əslində mən istəməzdim ki, bu əvvəl danışdığımız mövzu var, ona toxunum eləyim. Biz, amma iş elə gətirib ki, İstər istəmə deməlisən də, vəziyyət belə gərginlikdir deməlisən də. Sən mən əlimə bax, əlimi soğuk vurub, görürsünüz bax necədir mənim əlləri. Əlim buz kimidir. Nəzim deyirlər, yəni şeir. Ümumiyyətlə bu qəzəl janrıdır. Bir də ki, qəsidə. Qəsidə şahlara layiq olur. Şahlar öz məclislərində şeir növlərinin başqa növlərini keçinməzdir. Qəsidə ilə keçinərdir. İndi o yazı yazmayacağım böyle. Bir dənə yazım. Tutandan qayəmi nə var məndədir, çəkibdir ölkəmi nə var məndədir. Burada bir zəncirin qol budayı, biney Adəmi nə var məndədir. Səlnamələr yazıb şərqin tarixi, vermiş ki önəmi nə var məndədir. Məqam töhvəlidir öz məqamından, beşdin zəmzəmi nə var məndədir. Hökmüdə fərmanın qərarıdır mülk, zili, pəsti, bəmi nə var məndədir. Əriz xarüvədir taxtın tazında, vəznin əlməcəmi nə var məndədir. Ərşin səmasını seyr elə bir gör, buyurub qədəmi nə var məndədir. Küllü kainatda idrak elə bir, bu zərrələr cəmi nə var məndədir. 40-da sər lövhədə, 7-də 9, aləmlər aləmi nə var məndədir. Nəqqaşın işidir bu yaradılış, vücudun görkəmi nə var məndədir. Nöqtə vergülünü ayırt edib kəs, qaş çəkən qələmi nə var məndədir. Arzu kamındakı günü ilə bir, avazatın dəmi nə var məndədir. Ruhundan keçəni şəmsə yalt deyil, uca möhtərəmi nə var məndədir. Üzümüz xəttində qibləyə tərəf, Rəsul-i Əkrəmi nə var məndədir. Xalq çarə arayır əsrlər boyu, Azərdə Xürrəmi nə var məndədir. Dəcləy Fəratdan qərarlaşıb can, halımın həmdəmi nə var məndədir. Oyan bəxtimdən xərabət quran, yazdırıb gecəmi nə var məndədir. Dərdi səhəri günün olubdur ürca, qürbətin əcəmi nə var məndədir. Ətrafda dolanır ruh pərvanəsi, orada damədəmi nə var məndədir. Məzlundan qalıbdır varım dövlətim, çöllərin ələmi nə var məndədir. Aşiqi üst tutub getdiyi yuşə, Beytülü hərəmi nə var məndədir. İzzət Cəlalının xatircamlığı, tutulan matəmi nə var məndədir. Allahın qatında zikr edir bu can, gecələrin şəmi nə var məndədir. Yolçuluğunda var yolçuluğumuz, avarə sərsəmi nə var məndədir. Acısı, şirini, payızı, qışı, Tanrıdan kərəmi nə var məndədir. Fəğan edir bülbül gülündən ötürü, buncadan qəmçəmi nə var məndədir. Kəmala yetəni, tapdım duhanı, yaranın məlhəmi nə var məndədir. Bilal Füzulini bilmək bəs edər, o bəşəri qəmi nə var məndədir. Allah canınızı sağ eləsin. Dəyərli izləyicilərimiz, bax, gördüyümüz bu şəxs bugünkü əsrin Məhəmməd Füzulisidir. Mən xahiş edirəm adiyyatı qurumlardan belə bir şəxsiyyətin, belə bir bizim gələcəkdə tariximizdə olan bir şəxsiyyəti bu vəziyyətdə qoymayağın. Bu adama sahib çıxağın. Çünki bu adam Nizami Gəncəvinin, Məhəmməd Füzulinin, o cümlədən Nəsimlərin davamçısı olan bir şəxsiyyətimizdir. Salamat qal. Öpürəm. Amma gələn dəfə o
təsəvvüm elimlə bağlı. İnşallah, inşallah. Burası yoxdur, burada çox oturma. Yox, sağ olun. Sağ olun, uşaqlar.